Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Təbii ki, xəyanət üstündə boşanıb, sonradan barışanların sayı elə də çox deyil. Yerli məşhurlarımız arasında bilinən sadəcə Musa Musayev ilə Təranə Qumral cütlüyüdür. Musa Musayev həyat yoldaşını yataqda başqa kişi ilə tutduğunu deyib ondan boşanmışdı. Təranədən çoxdan şübhələnirdim. Telefonda başqa bir kişi ilə danışdığını, onunla eşq yaşadığını hiss edirdim. Amma dünən onları öz evimizdə yataq otağında tutdum. Təranəni ov tüfəngi ilə vurmaq istədim, alınmadı. Qaçıb qonşuda gizləndi. O məndən 17-ci polis bölməsinə şikayət edib deyə açıqlama verən Musa Musayevin sözləri yerli mediada yetərincə qalmaqala səbəb olmuşdu. İndilərdə cütlük yenidən barışıb və həyatlarına heç nə olmamış kimi davam edirlər.